İllərlə psixologiya təhsil alırsınız. Pasientlə üzbəüz oturanda nə edəcəm sualı qarşınıza çıxır. Çətinlik hiss edirsiniz. Bəzi sirlər də açacağam. Psixologiya təhsili almaq vacib bir addımdır. Amma peşəkar olmaq üçün təkcə nəzərə kifayət etmir. Ən önəmlisi praktikadır. Elə məhz biz buna görə də psixoterapevt Əli Nağıyevlə birlikdə Praktik Psixologiya adlı təcrübə proqramını yaratdıq. İllərlə psixologiya dərsi alırsınız, kurs keçirsiniz, sertifikat alırsınız. Amma pasientlə üzbəüz oturanda məsələ dəyişir. Orada praktik vərdişlər lazım. Ona görə bizim təqdim etdiyimiz praktik psixologiya təlimində iştirak etməyə tələsin. İlk dərsimiz açıq dərs və ödənişsiz formatda olacaq. Orada bu məsələlərin dərinliyinə baş vuracağıq. Siz bu proqramda klinik psixologiya, psixiatriya və psixoterapiya istiqamətlərini mənimsəyəcəksiniz. Nəzəri biliklərlə yanaşı real pasiyent təcrübəsi, texnikalar və tapşırıqlar əldə edəcəksiniz. Qeydiyyatdan keçməyə tələsin. 20 ilə yaxın praktik psixoterapevt təcrübəmi sizə təqdim edəcəm. Oradakı bəzi sirləri açacağam və bu unikal fürsət sizə pasientlə real iş qabiliyyəti təqdim edəcək. Ona görə bu fürsəti əldən verməyin.